Səhər saatlarında yağan yağış nəticəsində bir sıra yollarda gölməkçələrin meydana gəlməsi səbəbindən tıxaclarla bərabər qəza vəziyyəti yaratdı. Baş Dövlət Yol Polisi İdarəsi mövcud hava şəraiti ilə bağlı hərəkət iştirakçıları müraciət edərək qəfil manevr və kəskin tormozlanmadan çəkinməyə dair xəbərdarlıq edib. Daha ətraflı məlumatları əməkdaşımız Rahim Əkramoğlu'ndan alacaq. Buyur Rahim, səni eşidirik. Salam Röya, hər vaxtınız xeyir olsun. Sizi və tamaşaçılarımızı salamlayırıq. Belə ki, Ekoloji və Təbii Sərvətlər Nazirliyi Milli Hidrometeorologiya Xidmətinin verdiyi proqnoz özünü doğrultdu. Dünən axşam saatlarından etibarən ölkə ərazisində qeyri-sabit hava şəraiti hökm sürür. Belə ki, yollarda sizin də qeyd etdiyiniz kimi bir sıra qəza şəraitdə yaranıb və qeyd olunan məlumatlar içərisində həm də bu məlumat var ki, son 11 il ərzində Bakıya iyul ayında ilk dəfədir ki, yağış düşdü. Belə ki, yollarda Nəqliyyat İntellektual İdarəetmə Mərkəzinin verdiyi məlumata əsasən bir sıra işıq forlarının da fəaliyyətində, iş prinsipində müəyyən problemlər olub. Hansı ki, Nəqliyyat İntellektual İdarəetmə Mərkəzi bildirdi ki, gün ərzində problemlərin aradan qaldırılması üçün intensiv iş aparılır. Eyni zamanda bununla yanaşı qeyd eləyək ki, yollarda bir sıra qəza şəraiti yaranıb ki, yağıntılı hava şəraitinə əlaqədar Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən, Baş Dövlət Yol Polisi İdarəsindən bildirildi ki, hava şəraitinə əlaqədar sürücülərə müraciət olunaraq onlardan ehtiyatlı olmağı, yollarda meydana gələ biləcək qəzaların və digər xoşagəlməz halların qarşısının alınması üçün bağlayıcı tədbirlər görməyi, nəqliyyat vasitələrinin texniki sazlığından əmin olmağı, yola çıxmazdan əvvəl avtomobilin şüşə silgəclərinin və şüşə yuanlarının, habelə xarici işıq cihazlarının işlək vəziyyətdə olmasına nəzarət etməyi, sürət həddini yol və hava şəraitinə uyğun seçməyi, zərurət olmadan ötmə əməliyyatı aparmaqdan, qəfil manevr və kəskin tormozlamadan çəkinməyi xahiş edir Dövlət Yol Polisi İdarəsi. Eyni zamanda yol hərəkətinin ən müdafiəsiz iştirakçıları bizim də yandığımız hal-hazırda bu nöqtədə piyada keçir. İçində yanmışıq, elə piyadalara da bir daha Dövlət Yol Polisi İdarəsi müraciət edərək bildirir ki, yollarda ehtiyatlı olsunlar və belə deyək ki, yağıntılı hava şəraiti ilə əlaqədar sürücülərin törədə biləcəyi hər hansı bir qəza şəraitinin qurbanı olmasına. Operatorumuz Emil Rızayev hal-hazırda göstərir. Baxmayaraq ki, hal-hazırda yağış yoxdur, amma yollarda hələdir ki, asfalt örtüyündə belə deyək ki, nəm sürüşkənlik ehtimalı var. Onu da qeyd edək ki, qeyri-sabit hava şəraiti Ekoloji və Təbii Sərvətlər Nazirliyi Milli Hidrometeorologiya Departamentindən verilən məlumata görə qeyri-sabit hava şəraiti bu ayın 18-də, yəni iyulun 18-də günün ikinci yarısına qədər davam edəcək. Bizim hələ ki bu xəbərlə bağlı çatdıracağımız məlumatlar isə bunlardan ibarətdir söz xəbər mərkəzimizdədir. Rahim, minnətdarıq sənə ətraflı məlumatların üçün. Qeyd edək ki, bizimlə canlı bağlantıda əməkdaşımız Rahim Əkramoğlu idi.